Salam, dərsimizə xoş gəlibsiz. Yeni bir sahədə, üçbucaqlar mövzusuna aid bir həndəsə sualı ilə dərsimizə davam edirik. Deməli, düzbucaqlı üçbucaqda bir bucaq 67,5-dir və hipotenuzu verib sahəni istəyir. Gəlin, mən sizə bir qaydalar izah edeyim, sonra qaydarıq bu suala. Məsələn, ən çox istifadə olunan üçbucaqlarda bu sahəyə aid olan suallardan. Əslində 45, 30, 60 bunları bilirsiniz. Məsələn, bir iti bucaq, düz bucaqlı üç bucağı da 15 dərəcə olanda sahəni rahat necə tapırıq? Nədən istifadə edirik? Gəlin ona baxaq. Burada 90 olsun. Mənim ki, burada 75 olacaq. Mənim xoşum gələn üsul burada həmişə hipotenuza bir median çəkirəm. Baxın, hipotenuza bir median çəkirəm. Bu bucaqı 15 dərəcə götürün. Bura 15 olsun. Median hipotenuzun ortasını birləşdirirdi. Və hipotenuzun özü yarısı olurdu. Muhteşem üçlü deyirdi bura. Onda burada 15 dərəcə eləyir. Onda bura neçə dərəcə eləyir? 30 dərəcə eləyir. Baxın, 30 dərəcəni almaq üçün bunu etdim. Onda hündürlüyə baxın. Hündürlüyü də tutaq ki, bura düşəcək. H. Hündürlüyü H olsun. Onda 30-un qarşısındakı hipotenuzun nəyi idi? Yarısı idi. Onda baxın, median neçə oldu? 2H oldu. Median hipotenuzun yarısı olduğuna görə hipotenuzun nə oldu? 4H oldu. Yəni deyirlər ki, bir bucağı 15 dərəcə olan düz bucaqlı üç bucaqda hündürlüyü hipotenuzdan 4 dəfə balacaqdır. Yəni bu C-dir. H nədir? C bölünsün 4-dür. Onda sahə tərəf vurulsun hündürlüyü bölünsün 2 olduğundan. Əgər H-ın yerinə C bölünsün 4 qoysam, olacaq C kvadratı bölünsün 8. Və yaxud da H-la bunu mən yazsam, C-nin yerinə burada 4H qoyacağam. Həll edəcəm. Bir də indi bayaqçı suala uyğun, 67,5-ə uyğun da gəlin, o suala da baxaq. Deməli, bura 67,5-dir. Tutaq ki, bura A idi, bura C idi, bura B idi. Onda bura nə qalmışdı 90 olmaq üçün? 22,5. Yenə eyni üsuldan istifadə edirəm. Baxın, median çəkirəm. Bu dəfə qırmızı ilə çəkək. Median yenə hipotenuzun ortasını birləşdirirdi və hipotenuzun yarısı idi. Onda burada 22,5 dərəcə eləyir. Onda bu xarici bucaq 45 dərəcə eləyir. Bax, 45 dərəcə aldıq. Gözəlliyi budur. Onda hipotenuza hündürlüyü çəkim. Baxın, bu üç bucaq necə üç bucaq olur? Bu üç bucaq bərabər yanlı düz bucaqlı üç bucaq olur. Bura haçdırsa, onda bu balaca yerdə haçdır. Onda bu nədir? Hipotenuz nədir? Haç uşaqda 2-dir. Bax, hipotenuzun indi nə aldıq bu balaca üç bucaqda? Medianı daxil. Median hipotenuzun yarısı olduğuna görə düz bucaqlı üç bucaqda bura 2 haç uşaqda 2 eləyir. Onda sahə, baxın, tərəf 2 haç uşaqda 2-dir. Vurulsun hündürlük. Hündürlük nədir? Haçdır. Bölünsün 2-dən. Onda nə olacaq? Haçın kvadratı 2 uşaqda 2 olacaq. Belə tapa bilərik. Hə, indi gəlin bu suala qayıdaq. Əslində bunlarda tangensdən də istifadə etmək olar, sinusdan da istifadə etmək olar. Məsələn, tangens 15 dərəcə, mən şagirdlərimə əzbərlətdirirəm ki, 2 çıx kök 3-dür. Məsələn, tangens 22,5 dərəcədə kök 6-2 çıxılsın 1-dir. Yadda qalan da bunlar. Amma trigonometriya biraz burada yaxşı hal deyil. Qayıdaq indi bu suala. Deməli, bunu necə əll edəcəm? Bura 22,5-dir. Baxın bura. Onda hipotenuza median çəkəcəm. Median, H, MDI, onda H da çəkəcək. Bu median hipotenuzun ortasını birləşdirirdi. Burada 22,5 dərəcə edəcək. Bu xarici bucaq 45 dərəcə edəcək. Və sahədə axı H lazımdır. Hündürlüyü də ona görə çəkirəm. Onda bura H olsa, bura düz bucaqlı, bərabər yanı üç bucaq olur. Bura H uşaqda 2 olur. Rəng yaxşı görünmür. Onda burada H uşaqda 2 olur. Burada H uşaqda 2 olur. Median axı. Hipotenuzun yarısı idi. Yəni, hipotenuz olur 2H, uşaqda 2 və indi nə qədər verib, baxın, hipotenuzu? 2 uşaqda 2 verib, 2 uşaqda 2 verib. Onda H nə qədər olur? 1 olur. Bitti sual. Onda S bərabərdir. Tərəf vurulsun, hipotenuz bölünsün 2-dən. Sahə, uşaqda 2 olacaq. Bu da maraqlı sual növ idi. Gələn həndəsə dərsində görüşərik hər birinizə. Uğurlar.